vefasız olur mu? Seven sevdiğine doyar mı? Hoş geldiniz. Musikiyle yaşayan adamlar. Hoş geldik. Hoş geldiniz. Aileliçen hoş geldiniz. Efendi grubu ailesi. Efendi ailesi. Benimkilere ne oldu bugün? Ne oldu bayram gününde? Hoş geldin, sefalar getirdin. Bilmirəm niyə görəsəm, rəsli görəndə elə bilirəm ki, bütün mahnıları bir dəfəlik görürəm də belə. İnsan nə qədər musiqi ilə yaşayar? Oturaq da var. Nəfəs alırsan, musiqi ilə. Bugün çox otuzdurmayacağım sən əslində. Deyirəm ki, canlı-canlı belə konsert havalı efir edək. O deyir, tək əldən də səs çıxmır da, ətrafında gərək işi bilən insanlar olsun, maşallah. Həm cavan, həm gənc, həm də enerjili. Enerjili, həm də peşəkar. Açıq-açıq deyəcəm. Rəsul Əfəndiyevi şov biznesini heç vaxt içində hesab etməmişəm. Mən həmişə deyirlər ki, sən şov biznesdə varsan, amma kənardan baxsan. Hə. Hamı eyni ola bilməz axı. Mən necəyəmsə elə yaşayıram həyatımı və şov biznesdə olan müəyyən qədər insanlar var ki, onlara böyük hörmətim var, sayğım var. Amma uzaqdan. Yox, lazım olanda onların yaxından tədbirlərində də iştirak edirik, amma çox sıx münasibətlərimizin olmasını mən istəmirəm. Əcdaha ili. Var əcdaha ilindən olan. Kim? Fəqan. Fəqan, əcdaha ilindən sən. Hə. Aa, deməli, inşallah bu il düşərli olur. Bu il bizim ilimizdir, deməli. Alov püskürdəcəksiniz, amma o alovdan... Gəlin Fəqan bir alışıya. Dəyəcək heç kimi, amma yanacaqlar. Bəli, Rəsul alov püskür edəcək bütün heyətlə. Alov hamıya dəyəcək, amma yandırmayacaq. 2023-cü ili artıq yerdə qoyuruq. Bütün bir il, bir göz qırpımında gəldi, keçdi. Uğurlarımız da oldu, bizi düşündürən tərəflər də oldu, rəqabət də oldu. Əslində, yaxşı şeylərlə 2023-ü qoyduq. Təbii uğurlarımız oldu, ölkəmizdə uğurlar oldu, böyük uğurlarımız oldu. Sənətimizdə müəyyən dəyişikliklərimiz oldu, yaxşıya tərəf, yeni mahnılarımız oldu. Amma bir şeyimiz olmadı, konsert. Konsert. Sən bilirsən ki... Ay, Rəsul bir konsert, Rəsulun konserti yəni. Tez-tez də deyirəm burada, bir çoxlarının da nümunə olsun deyə, əsl konsert necə olur? O səhnədə o şounu göstərmək, o ki, mən bir cümlə dedim, bütün şov biznes küsdü məndən ki, doğrudan da şov aləmində çox sayılı insanlar var ki, onlar həm musiqiləri ilə sevilirlər, həm səhnəni doldururlar, həm performansı düşünürlər, yəni hər bir şey adamda cəmləşir. Bax, o sadaladığım müğənilərin arasında Rəsul da var, bunu da buradan deyib biləsiniz. Ay, Rəsul, mən niyə sənin mahnılarımı bu qədər sevirəm? Çox sadədir. Çox anlaşılırdı və bilmirəm, ritimlərində də nəsə varsa, bilmirəm, mahnıları və özündən çox sevirəm. Sağ ol da, nə deyirəm?
Demek neyi demek istedim? O 23'də etmədiyimiz bir şey. Onu deyim. Sən biraz qabaqladın məni. O barədə danışdın. Biz konsertlər vermişik. Yəni restoranlarda vermişik. Böyük konsertimizin restoran deyək, açıq havada ən böyük konsertimiz bizim elə sənlə olub. Zümrüt xanımdan olub. Bəli. Yay mövsümündə, yaya yarışan. Hətta yer tapa bilmirdilər əyləşməyə, yadımdadır da. Amma biz biraz stop eləmişik ki, gördün də 23-də eləmədik. Niyə eləmədik? 24-də bizim planımız var ki, biz onu Heydər Əliyev sarayında bizi sevənləri orada sözün yaxşı mənasında sevindirək. Restoranlarda olan konsertlər bilirsən ki, bu biraz adam var, gələ bilmir, əyləşə bilmir. Amma saray belədir ki, orada orta sırada da otura bilər, biraz arxa sırada da otura bilər. Ona görə də böyük hörmətim olduğuna görə, onlara saygım olduğuna görə mən düşündüm ki, restoran konsertlərimizə bir il son qoyaq, yəni stop edək. Və 24-də inşallah heyətimizlə, heyətimizin bəziləri hələ burada deyil. Restoran dayanıb onda. Özüm dayandırmışam. Konsertlərini özüm saxlamışam ki... Həm də biraz darıqsınlar. Həm darıqsınlar, həm də elə tamaşaçılar var ki, onlar tələbədirlər. Onlar mənə yazırlar. Onlar gəlib, üzr istəyirəm, 300 manat verib, oturub qulaq asa bilməzlər axı. Onlar sarayda, amma bəlli bir qiymətdə oturub dinləyə bilərlər. Onlara özüm də sevdiyimdən bilet verə bilərəm, yəni buna qədər. Hətta söz verir ki, elə bir konsert olsun, biz də izləyicilərimiz var ki, seçdiyimiz insanlar da var da onların içində. Amma nə olur olsun, konsert və o saray ab-havası, oranın ətri qoxusu belə başqadır. Yəni, restoranla heç cür onu bir tutmaq olmaz. Onu yaşamaq istəyirəm, onu yaşamaq istəyirəm. Onun üçün düşünürəm, biraz geniş yanaşmaq lazımdır. Geniş üçün də biraz vaxt lazımdır. İnşallah, mən artıq təsəvvür elədim. O səhnəni... Adam o qədər məsuliyyətlidir ki, yəni restoran səhnəsində necə hazırlaşır? İndi görün saray səhnəsində. Vay sizin halınıza. Niyə? Yaxşı olsun. Hər gün məşq eləyəcəksiniz. Biraz suallarım olacaq. Birazdan Rəslan. Ayda ildə bir dəfə adamı tuturuq. Ona görə də soruşacaq. Məsələn, izahı olmayan sözlərdən danışır. Hansı ki, mənə çox maraqlıdır ki, hansı sözlərdir ki, bəli, onlara izah yoxdur. Yəni, və sərə belə laxır, suallarım çoxdur. Amma söz verdiyiniz kimi bayramdır bugün. Evdə, eşikdə hamı alış-verişini edib, süfrələrini qururlar. Səhərin bu saatında ancaq Rəslin ifalarına söz vermək, səs vermək istəyirlər. Bu həmrəli bayramdır da. Bu bütün dünyada, hər yerdə hərə öz mental dəyərlərinə uyğun qeyd edir. Biri plov pişirir, biri balıq pişirir. Mən bu bayramda hamıya xoş günlər arz edirəm. Əzizlərini sevsinlər, o standart olsa da küsənlər barışsınlar. Bir günlük də olsa barışsınlar. Düzdür, fanidir. Yox, bir günlük yox. Elə ümumiyyətcə barışsınlar. Ümumiyyətlə? İçində barışsın, özü ilə barışsın. O masa, o əsas odur. Özü ilə barışsın. Əsas odur ki, o masanın ətrafında doğrudan səni sevən insanlar əyləşsin. Sənin həm uğuruna sevinən, həm kədərlənəndə özündən nəyəsə fəda edib üzünü güldürəcək olan insanlar əyləşsinlər. Hətta o sağlığına kəlməsini də deyir ya, o sağlığına, yəni türklərdə də olur şərəfə. Yəni şərəfə belə qədəh qaldıranda, sözün əsl mənasında o şərəfə layiq olan insanla qaldırmaq lazımdır. Bizim böyük bir sənətkarımız var, onun sağlığına badə qaldırıblar, özdə bu yaxınlarda olub. Ki, mən sizə görə ölümə gedərəm deyib otur aşağı. Yəni, elə sağlıqlar olmasın da, doğrudan qərbdən gələn sağlıqlar olsun. Misal üçün, mən Rəsula arzu edirəm ki, o dediyi konserti yavaş-yavaş hazırlasın. Hətta yer olmasın o konsertdə, 2 gün, 3 gün davam eləyək, aparcılığını da şəxsən özüm edin. Mütləq. Var elə sözlər, yoxdur izah, saflığındır bəlkə günahım. Ay var elə sözlər, yoxdur izah,
saflığımdı bəlkə günahım. Var elə sözlər olmur izahı, saflığımdı bəlkə günahım. Sözdə dürüst görünsə də hamı, hər yalanın ömrü 40 gün uzağı. Var elə sözlər olmur izahı, saflığımdı bəlkə günahım. Sözdə dürüst görünsə də hamı, hər yalanın ömrü 40 gün uzağı. Adamlardan ibas bahalı, ağır insanların yamandı halı. Niye sevenlerin hamısı yaralı, indiki sevgiler işe yaramır. Görmüşem saxta yüz yüzlerle, bezmişem saxta güler üstten. Səhv olan gizlenerdi düzlerden, niye pisler yaşayır ilerle. Önce yaxşıları alır aparır tez, çok tez. Əcəl yaxşıları alır aparır tez. Çox əyir. Görmüşəm saxta öz yüzlərlə, bezmişəm saxta gülər üstə. Olmurizahı, saflığımdı bəlkə günahı. Sözdə dürüst görünsə də hamı, hər yalanın ömrü 40 gün uzağı. Var elə sözlər olmurizahı, saflığımdır bəlkə günahım. Sözdə dürüst görünsə də hamı, 40 gün, 40 gün uzağı. Elə sözlər yoxdur izahı, saflığımdı bəlkə günahım. Var elə sözlər yoxdur izahı, sağlığımdır bəlkə günahım. Var elə sözlər yoxdur izahı, sağlığımdır bəlkə günahım. Təşəkkürümü edirəm dəyərli sponsorlarımıza. Məhsulu bəyənirsiniz, amma almağa tərəddüd edirsiniz, daha aşağı qiymətə tapa bilərəm deyə fikirləşirsiniz, Baku Elektroniksdən alış-veriş edirsinizsə, narahatlığa ehtiyac yoxdur. Çünki Baku Elektroniks qiymətlərə 2 qat zəmanət verir. Almaq istədiyiniz məhsulu aşağı qiymətə tapsanız, həm fərqi qaytarır, həm də fərq qədər keşbək verir. Baku Elektroniksə gəlin, alış-verişin qalibi olun. Oba marketlər şəbəkəsi Azərbaycanın hər bölgəsində, hətta ən ucqar nöqtələrində belə sizin yaxın qonşunuzdur. Qənaətin məkanı kimi tanınan Oba minlərlə vətəndaşa iş imkanı yaratmaqla ölkə iqtisadiyyatına da dəstək olur. Ən böyük qazancı müştəri məmnuniyyəti olan Oba da hər həftə yenilənən endirim kampaniyaları ilə qənaətli alış-veriş imkanı yaradılır. Həmçinin bütün Oba marketlərində mövsümə uyğun, hər evə lazım olan təzə tər meyvə tərəvəzlər mövcuddur. Siz də yolunuzu Obadan salın. Saloğlu Maybelline yeni fabriki tam fəaliyyətə başladı. Saloğlu ailəsini sevindirmək və daha da böyütmək üçün qiymətlərə də xüsusi endirimlər edildi. Saloğlu mağazaları öz müştərilərini və yeni alıcılarını gözləməkdədir. Hazırda Saloğlunun həm paytaxtda, həm də regionlarda mağazaları alıcıların xidmətindədir. Mağazalara baş çəkərək endirimli qiymətlərdən siz də faydalana bilərsiniz. Sponsorumuz Chico, alıcılarına daxilində dəniz duzu olan qara günə baxan tumlarını və qara ildırım tumlarını təklif edir. Əmin olun ki, iri ləpəli, xüsusi ləzzətli, dəniz duzlu Chico dadırsınızsa, bir də dadmaq istəyəcəksiniz. Çünki Chico hər zaman ləzzətli tumları ilə öz alıcılarını sevindirir. Həmən alın, dadına baxın. Fərqi dadın və ləzzəti hiss edin.
Siyana Pərdəyə təşəkkürlərimizi bildiririk. Siyana Pərdə evi gözəlləşdirən ən vacib detallardan biri də pərdədir. Əgər pərdə axtarışındasınızsa, mütləq Siyana Pərdə ilə evinizi bəzəyin. Çünki Siyana Pərdəni fərqləndirən cəhət də elə onun fərqli, qeyri-adi pərdə olmasıdır. Siyana Pərdə sizə hər üslubda, hər çeşiddə tüllər, dekorativlər, örtüklər, süfrələr, aksesuarlar təqdim edir. 20 ildən artıqdır ki, fəaliyyət göstərən Siyana Pərdə ilə gözəl sabahları açılan pəncərələrinizi bəzəyin. Siyana Pərdə, keyfiyyətinizin zəmanətçisiyik. Canım Rəsul, əslində vaxtımızı çox səmərəli doldurmaq istəyirəm. Çox suallarla səni də yormaq istəmirəm. Sözün açığı. Çünki mən o qədər çox danışan aparıcıyam ki, hərdən elə birəm tamaşaçı deyir ki, sən Allah, sus, biz mahnıya qulaq asaq. Hərdən gedirik, danışam, 15 dəqiqə qonaq qalırıq. Əsas yaxşı danışırsan da, Çox yaxşı danışıram da, yəni 2023-cü ildə ən çox tənqid olunan aparıcıların siyahısındayım mən. Amma nə demişəmsə də bu il ərzində heç bir dediyimə də peşman deyiləm, yəni bunu da deyim burada. Rəsul üçün müğənni nə deməkdir? Çox qısa-qısa lakonik cavablar istəyirəm. Müğənni. Müğənni. Müğənni bu sənətdir də, musiqidir. Yəni kökü odur. Mahnı nədir? Mahnıları düzgün seçən ifaçılardan elə ən birincisidir. Rəsul, onu da buradan deyəm. Sənət. Bəs onda ifaçı kim olur? Yaxşı ifaçı. Çünki biz çox vaxt doğrudan da müğənni ilə, ifaçı ilə sənətkarı o qədər səhv salırıq ki. İfaçı çox da xəy. Rəqqasə kimdir bəs? O da gərək yaxşı rəqqasə olsun da. Yəsində, o da ən ciddi sənətlərdən biridir. Baxır hansı rəqsi təbliğ eləyəndə? Dost. Əsil dost. Eşq. Əsil eşq. Həyat. Haradasız? Mənim romantik operatorlarım. Buna alqış düşürdü də yəni. Eşq, həyat. Nə bilim, mən elə zənnitmirəm amma. İşləmək. Faydalı. Rəqib. Düz yox. Tərs. Rəsul Əfəndi. Odur əslində. Amma özümü tərifləmək istəmədim. Mən dedim, eybi. Xəyanət. Satqınlıq. Bəs gözəllik. Allahın verdiyi lütf. Və bir də çox istəyirəm soruşum, duet nədir Rəsul üçün, duet? Orada bəstəkar da var, orada şair də var. Yəni, o suala bir tərəfli yanaşmaq olmaz. Keçmişə nəzər salsaq, görün, Akif İslamzadə ilə Brilliant xanım üçün nə boyda gözəl bir duet mahnısı bəstələnir. Hansı ki bir tarix boyu yaşayır. Hansı ki tarix boyu yaşayır. Bu nəsir üçün yanaşanda baxırsan ki, hə, var. Var, bizdə də var. Mənə axtar darıxanda, dola mənə qolunu, sonra siz də ad gündə oxumuşdunuz. O, bunu bildi, bilmədi, yarımdır, o, bizdir. Bəli. Bizim dostumuz yazım, o Fərid Kərimi. Elə mənim də aranjmanımı yeniləri Fərid Kərimi. Olur da, bəstəkarlar bu günləri yazırlar, göndərirlər. Yeni bəstəkarlar da var, gənc bəstəkarlar da var. Yazırlar, göndərirlər ki, məsəl üçün, biz bunu duet kimi görürük. Baxırsan ki, orada duet... Kişi tanımlığı ilə xanım tanımlığında fərq var. Düzdə qızlar daha yaxşı bilirlər, musiqiçilər bilirlər. Ona görə bir az geniş bir sualdır, cavabı da onun üçün. Cavabı da genişdir, cavabı da genişdir. Amma mənim üçün ən uğurlu duet ortağı o sənsən. Ən uğurlu mahnı seçimi edən müğənni o sənsən. Eşq deyirsən, əslində əsli sevib, sevilən və o eşqi belə sənətinə düzgün yansıda biləcək ifaçı o sənsən. Bir sözlə, sağ ol, o sənsən. Çəkərək Hər gün Göt qanat Kimi uçur Qəlbimiz Əl Ələ tutub gedək Bu Duyğu Işığında
Elə bil aləm yaratmışıq ikimiz Hər günü xoşbəxt edək Oh, sənsən Həyatımda qala biləcək Oh, sənsən Nəfəsimdə ola biləcək Oh, sənsən Sənsən bir ömür seviləcək Oh, sənsən Məni məndən ala biləcək Oh, sənsən Ürəyimdə ola biləcək Oh, sənsən Oh, sənsən Bir ömür seviləcək Eşk nəğməmiz Oh, sənsən Həyatımda qala biləcək Oh, sənsən Nəfəsimdə ola biləcək Oh, sənsən Oh, sənsən Bir ömür seviləcək Məni məndən ala biləcək Oh, sənsən Ürəyimdə ola biləcək Səsindir Qoyma aramıza girsin kimlərsə Səni sevdiyimi sən bil bəsindir Qoyma aramıza girsin kimlərsə Səni sevdiyimi sən bil bəsindir Kədərdən qüssədən sil bağışlar Ay, bay, bay, bay Dünyada ən gözəl şəkil rəsimdir Bahar günlərinin gül baxışları Dünyada ən gözəl şəkil rəsimdir Xəyalım eşitməz məni Sanma o dəsrətin üşütməz məni Versəm yoxluğunu yaşatmaz məni Sənsizliyə axırıncı son nəfəsimdir Versəm yoxluğunu yaşatmaz məni Sənsizliyə axırıncı son nəfəsimdir
çınarın şux bələsindir. Sənin məhəbbətin qərib könlümdə. Hündür çınarın şux bələsindir. Çaylarında qarladım gecə, gecə. Sən gəldin ömrümə parladın necə. Qoyma məhəbbətimin iskinlər içə. Səninlə məhəbbət uca isimdir. Qoyma məhəbbətimin iskinlər içə. Səninlə məhəbbət uca isimdir. Ömür gedər gülüm zamandır gələ. Giristi qoynama eşkimə bələ. Dağları zəhd edən göyləri bələ. Qatı dumanımdır, buz qəfəsimdir. Ay dağları zəhd edən göyləri bələ. Ay yeni il, yeni il. Sayılı artık vaxt qalan bu yeni ildə səhər-səhər Rəsul konserti təqdim edirik. İndi bir də bu konsertin daha geniş versiyasını İnşallah ki 2024-cü ilin hətta deyim yanvar-fevral sevgililər günündən sonraki zamanda böyük sarayda inşallah. Necə sən düz hiss elədin onu? Heydər Əliyev adına sarayda əsl konsert vaxtıdır çünki. Yeni ildən sonra insanların biraz özlərini toparlaması, biraz sakitləşməyimiz və sonra inşallah ilk konsert proqramıyla da rəhbərlə həngi hazırlaşmağımız. Bəli. Bizim ora hazırlaşmağımız inşallah ki ümid edirəm ki uğurlu olar. Hə, dışarıda var da. Və buradan da keyfiyyətli musiqi, yaxşı ifalara, doğrudan da Azərbaycanın yaxşı musiqisini yaşadan, dinləməyi sevən o qədər insanlar var ki, hətta bilməm Rəsul bu barədə danışa bilər ya yox, amma mən şəxsən üzümü tuturam onların hamısına. Yeni ildə, 2024-cü ildə yaxşı konsertlərə bildiyiniz kimi sponsor olmaq lazımdır. Dəstək olmaq lazımdır. Hazırlaşın səsi sonuna kimi açmağı, çünki papuri səslədir. Əslində təqdimata ehtiyacları yoxdur. Məncə də. Amma mənim üçün borcdur, onu deməliyəm. Eldəniz Kərimov bizim gözəl sənətkarımızdır. Qocalmayan sənətkar. Qocalmayan sənətkardır. Qocalmayan sənətkar. Maşallah, qarq qarab. Gözəl. Göz dəyməsi, gözümdə var ha. Gözümdə var, gözümdə var. De, sən bir təqdim et. Mən 2024-ün ağzınız şirin olsun deyə. Əfəndi qrupun bədi rəhbəri, bizim elə o da qocamandı, maşallah. Piyanoçumuz, Tural Yusubov, o çox xoş deyir, yəni doğrudan da çalışır. Yəni, mən çox istəyir onu. Yox, hiss olunur ki, çox istəyir. Hiss olunur ki, çox istəyir. Götür, götürün. Hamınıza qurbandı. 2024 şirin gəlsin inşallah. Digər piyanoda etibar. Aha. Digər simli alətlərdə Əmra, baraban alətində Əmra. Mənə bir-bir kömək eləyəcək dostlarımız Fəqan. Fəqan. Digər piyanoda həm qarmon ifaçısıdır, həm akordeon ifaçısıdır. Gözəl bizim ifaçımızdır, Rasim. Allah sizi var eləsin. Kömək elə. Peşəkar. İşinin peşəkarları. Sizi qeyd etməsək olmaz. Perkusiyada vəfadar. Vəfadar. Vəfalı oğlansa. Saksafona verdiyi konfet. Saksafon əli məşğuldur da, gəlirəm. Seyid. Canım, ay Seyid. Ali, kəllidir yalın ki. 2024 o qədər ruzulu gəlsin ki. O qədər ruzulu gəlsin. Sizə bol iş arzu edirəm. Çoxlu toy arzu edirəm. Yaxşı, keyfiyyətli yerlərdə çıxış arzu edirəm. Və ən nəhayəti Rəsulun yanında hamılıqla böyük bir konsert arzu edirəm. Digər ritm alətlərində Raul.
Canı niye bir dene verdi? Ha? Bir dene verdi. O çok mu hoş dinlemiş, öyle istedim. Ben papuriden sonra hele. Esin şirininizi vereceğim yani, papuriden sonra. Bas kızlar. Kızlar özleri konfestiler. Yine kaş kabağın yerine sürünür. Üreğim çırpınır, kalbim döyünür. Yine kaş kabağın yerine sürünür. Üreğim çırpınır, kalbim döyünür. Ey seni sevdim diye, inandım sevgiye. Ay sevgilim niye, benden küsürsen. Seni sevdim diye, inandım sevgiye. Ay sevgilim niye, uzak gezirsen. Seni seni görmek için dağları aşarım. Seni seni görmek için dağları aşarım. Ben seni düzenlersin, benle yarışasın. Hoşasın, giorno porta fino ti ho den messa santra pe santra pe poi mai detto coccorito non compri colpa te a se scappate manibu manibu con un resiste te vejo. Come on.
sonra, bu dinamikadan, bu qatdığınız enerjidən sonra, indi mən necə ovuc ovuc bu konfetləri sizə gətirməyim axı? Ovuc ovuc. Ovuc ovuc. Ovuc ovuc. Ovuc ovuc. O ürəyə gedir bax onun ovuc ovuc için. Hansını? Turalın. Turalın? Ay Turalın, ne olub? Birinə gətir, birinə gətir. Doymaz, birden doymaz he. İki elinde yatır da, iki elinde. Tək tək yatır, tək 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 tək. Yok he, sen de yatır. Belə, belə. Getirirəm, bir getirirəm. Belə yatır da, belə. Yaxşı. 2024'də bak belə şirin şirin girin. Aslında göstermeyeyim. Burada nəsə yumor var, mən bilmirəm de onların o tərəfini. Nə məsələdir bilmirəm. Ama deyəsən siz çok sevirsiniz. Ver, ver onu, ürəyə gedir. Ürəyiniz gedir. Bilmirəm nə üçün, amma çox, yəni... Ağzınız şirin olsun. Ağzınız şirin olsun. Ağzınız şirin olsun. Qabaqdan bayram gəlir. Öz işimi bilir o. Hə. Əsas bilirsiniz nədir? Nə qədər şiriniyyat yiyirsinizsə yiyin, Allah Taala ağız dadınızı heç vaxt pozmasın. Amin. Vallahi billahi yəni. Amin. İnsan əməyi ilə, zəhməti ilə bir yerlərə gəlir. Bir müddətdən sonra... Ola bilər, işin daha da büyüyür, daha da artır. Yəni bu bir həqiqətdir ki, vaxt keçəndən sonra ad başlayır sənə çalışmağa. Düzdür, Zaur? Hə. Ad başlayır sənə işləməyə. Yavaş-yavaş o qazancın belə ki, bugünkü gündə deyirik ha, bir çox dillərdə var filan kəslər neçə minə toya gedir, ay nə bilim. Onlar o zəhməti qazanana qədər, inanın ki, qat-qat daha çox xərcləyiblər. Və... Ruzularını da Allah Taala ona göre yetirir ki, o əməyi sərf ediblər. Və illərlə bu belədir. Kimləri görmüşük, kimləri. Bu yerə gəlib çatana qədər tökdükləri zəhmət, əziyyət, borc, xərc. Və nəhayət ki, Rəsul Əfəndiyevdə böyük bir konsert layihəsi ilə 2024'de, bax mənim ağzım, mən deyirəm olur ha. Çox sağ olun. Olmalıdır Rəsul. İnşallah. Olmalıdır. Çünki doğrudan da kütlə arasında çox sevilirsən. Gənc xanımlar arasında iki qat sevilirsən. Və hətta mən elə insanlar tanıyıram ki, sevgililəri, nişanlıları sevgililər günündə, bir də 8 martda, mənə zəng vurub, inanın Allah'a, mənim 8 ya 9 elə mənim yaxın ailə tanışlarım var. Hansı ki soruşurlar, bax gör Rəsul harada çıxır. Deyirəm, girin səhifəsinə, baxın da. Yəni, bəylər Rəsulun konsertini xanımlarına hədiyə edirlər. Ya bu dərəcədə sevilir, seçilir. Yəni bunu da niyə çəkinirik ki deməyi? Deməliyik, uğurlu insanın uğurundan danışarlar. Yox, əgər uğursuzluğunu görsəm, təbii ki ondan da danışaram. Təbii ki burada ədəb ərkan da böyük rol oynayır. Yəni əxlaq böyük rol oynayır. Biz hansısa bir tədbirə gedəndə birinci növbədə əxlaqi normativləri qoruyuruq, saxlayırıq. Yəni onlar bizim üçün çox vacibdir. Amma səhnə bizim şərəfli səhnəmizdir. Biz orada sevərək işimizi davam edirik. Düz hansı tədbirdə olsaq onun sonuna qədər. Bəli. Bunu da deyim, sonra keçim yəni. Təsəvvür edin ki, məclisdə rəqs edən insanların o musiqi zövqünü belə çox az müğənnilər var ki, duya bilir. Hiss edə bilir və repertuarını ona uyğunlaşdıra bilir. O da hər halda yəqin təcrübədən irəli gəlir. Bir də repertuardan. Repertuar çox vacibdir də. Hər halda, yox. Mən hərdən deyirlər ki, niyə elə insanlar var ki, onlara doğrudan da nə qədər adam səni sevirəm deyər. Çox təktik adamlar var. Səni sevirəm o demək deyil ki, səni sevirəm. Ay, məhəbbət yaşayıram səninlə. Gör, nə gözəl hissdir yəni. Elə da demək, səni də sevirəm. Yəni, burada pis nə var ki? Rəsul, səni sevirəm. Platonik o qədər sevgilər var ki, mən də səni sevirəm. Vəssalam da. Söz olaraq demirəm. Vali, 2024-ü Xəbərətər heyəti olaraq, komandamız adından, məhz ilin son yekun tortunu Rəsul Əfəndiyevlə kəsməyi Allah Taala bizə nəsib etdi, qismət etdi. İnşallah sən bizə uğur gətirərsən, bizim də ayağımız düşərli olar 2024-də. Ay, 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 ay. Çəngəlləri də gətir. Allah ruzunuzu bol eləsin. Amin. Əsas, canınızı sağlam eləsin. Bu ilhamı ona arz edirəm. Canınız sağlam olsun.
canınızın sağlamlığınızı düşünerek, problemleri düşünerek işinizden gücünüzden olmayasınız. Allah Teala herkesin öz ruhsunu yetirsin. Herkesin dikkati, gözü, nəzəri öz işində gücündə olsun, öz ailəsinin içində olsun, öz yaxınlarıyla olsun ki, hamının həyatı səliqəyə düşsün. Çox xahiş edirəm. O Instagramda, sosial platformalarda yazan, pozan, kiminsə xətrinə dəyən, kiminsə təhqir edən, tənqid edən o qədər insanlar var ki, Allah sizin başınızı öz işlərinizlə o qədər qarışdırsın ki, heç vaxt tapıb Instagrama girə də bilməyəsiniz. Hamıya uğurlu bir il arzu edirəm. Biz Azərbaycan xalqı olaraq əl çatan, hər şeyin əl çatan olduğunu gördük. Böyük xəyalların, böyük arzuların əl çatan olduğunu gördük. Ona görə də arzu etməkdən, xəyal qurmaqdan çəkinməyin. Arzularınız o qədər böyükdür ki, biz Azərbaycanlı olaraq həmrəy olduğumuzun bir daha şahidi olduq. Sözü bir yerə qoyduq, gücümüzü bir etdik. Yəni, üç sözlə arzularımızı həyata keçirdik. Ona görə də indi yeni arzularla 2024-də qədəm boyacaq. Boyacaq, ehtiyacaq. Hamınızın adından. Gəlin bura. Gəlin. Gəl. Bütün heyət gəl. Ən çox gəlin, qızlar, gəl. Gəl, Tural. Ölür. Əfəndi ailəsi ilə bu ilimizi Şaxta baba, Şaxta. Yekun tortunu Masa Kulinariya təşəkkür edirəm Turanıma. Gəlin bura dostlar, gəlin, hamımız gəlin. Turana minnətdarım torta görə. Sizə özəl olan insanları ətrafınıza yığın və 2024-ü gülərək pozitiv qarşılayın. Biz təşəkkür edirik ki, bu ili bərabər yola salırıq köhnə ili. Salırıq. Təzə ilhamıya düşərli olsun. Onda bir alqışlayın. Əfəndi ailəsi ilə bərabər tortumuzu kəsirin. Bye.
güzeldi, hop güzeldi, hop keşeydi, çok güzel. Bu ömrüme hediye, mene layıktı özeldi. Yani bütün mahnılar. Bir de çok garibe bir şey var. Resul, mahnılarında əməlli başlı əhval ruhiyyəni artırır ifa tərzin. Hətta lirikalarında belə bir ümid var içərisində. Qulaq asanda, ha istəyirəm ağlayım, görürəm yox, bir ümidim var. Ümid də var. Ümid də var. Ağlamaq da var. O da var, hə? Hə, yəni bir növ çox yaxşı stimul da verirsən orada əslində dinləyiciyə. Oturaq. Yamaca oturmaqsın səni, gəl. Oturaq bu barədə danışaq da. Hə, mən yəni mahnılara hərdən, stimul verir adama. Hərdən düşünürəm ki, mənə sual verirlər, başqa verilişlərdə də olub da, ki sual veriblər ki, indi gənclər gəlir, o qədər məktəbdə oxuyan musiqiçi evlatlar var ki, böyüyürlər də. Bəli, bəli, istedadlarımız var. Tövsiyə kimi deməzdim, amma yəni məsləhət olaraq da, yəni indi siz onlardan yaşda böyüksünüz, təbii ki, böyüklük çıxmasın. Amma əgər bu tövsiyədən gedirsə, onlar da əgər istəyirlərsə, sabahları desinlər ki, onlara ki, musiqilərin içində, ifanın içində hamı oxuyur. Düzdür. Ham oxur, hətta mən belə oxumuşam. 2023-cü. Sən gözəl peşəkar aparıcısan da. Sən oxuya bilərsən, ürəyin istəyən kimi, öz də qəşəng də oxuyursan, maşallah. Amma oxuyanlardan gedir söz. Sabah oxumaq, oxuyan olmaq istəyən insanlardan gedir də. Yəni, bunun sənəti olsun, bunun sahəsi olsun. Kənardan rəngli görünən dünyaya girmək istəyənlər. 3 dəqiqəli mahnıda sənə 3 dəqiqə verilib də, sən onun içində, yəni 6 saat da oxumaq olur da. Düzdür, toyda tədbirlərdə oxuyuruq, hamımız oxuyuruq. Amma bu 3 dəqiqəli mahnı o qədər insanlara xoş olmalıdır ki, sən onu hiss eləməlisən də necə oxuyun, hansı formada onu yaşatmalısın. Yəni yaşatmalısın, o mahnını o yaşatmaq üçün sənətə gələndə fikirləşməlisən ki, artıq müəyyən yaş var da, orada onu hiss eləməlisən. Məsəl üçün, mən 20 yaşında hiss eləmişdim, amma oxuya bilmirdim. Bu ruhla oxuya bilmirdim, bu hisslə oxuya bilmirdim, mən onu bilirdim. Amma mən bilirdim ki, haçansa mən onu oxuyacam. Var da belə şey, musiqiçilərimiz bizi təsdiqləyərlər sözümü ki, müəyyən bir yaş var, orada o klapın açılır. Amma onu da görməlisən. Onu 10 yaşında da hiss eləyirsən, 15-də də hiss eləyirsən, 20-də də hiss eləyirsən. Ola bilər 25-də eləyə bilməz. Yəni, sən onu 20 yaşında hiss eləyirsənsə, davam elə bu sənət. Bir də ruh baxımından da yaşa dolduqda. Bəzən bizim müəllimlərimiz də biz Bülbül adına musiqi məktəbində ifa eləyəndə, oxuyanda. Daha doğrusu, bizim böyük sənətkarlarımız var idi. O vaxtı bizə Əlvan Məmmədov dəst deyirdi, Vahid Abdullayev dəst deyirdi, Axan Abdullayev dəst deyirdi, Nuriyə Hüseynova dəst deyirdi. Allah dünyası dəyişənlərə Allah rəhmət eləsin. Sağ olanlara Nuriyə xanım bəlkə bizi görür, bizi eşidir. Bəli, Nuriyə xanım. Ona da salamlayıram, mənim müəlliməmdir. Çox sevdiyim adamdır, doğrudan insan. Mən də öz müəllimlərimi buradan öpürəm, bağrıma basıram. Faiq Sücəddinov, Vaqif Qərayzadə. Allah sizə ömür versin. Onların da Allah canını sağ eləsin. Biz Faiq müəllimlə də bu yaxında görüşməliyik. Hətta gözləyirdim mənə ki, gəl, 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 gəl. Elə oldu ki, işimizlə, bu verilişlərlə əlaqəli gəlir. Faiq müəllimin ən böyük arzusu məni müğənnə etmək idi. Amma görürsən, Faiq müəllim onu səndə hiss eləyib. O potensialı səndə görüb. Faiq müəllim, can, Allah onları ömür versin. Ən gözəl illərim mənim onlarla. Yəni, onu görürsünüzsə özünüzdə. Allah var eləsin. Mən onu demək istəyirəm. Yəni, onu görürsünüzsə, onu davam edin. Doğrudan, əgər
yaxşı maşın ustası özümdə görsəydim, gedib olardım maşın ustası. Yəni bacarıqlı yani, orada bir şey da o uğuru tapardım. Bacara biləcəyin işdən. Onun da ancaq o vaxtı səmərəli istifadə eləməlisən. Nə olur olsun işini sevməlisən. Sev. Hər işi görən, yəni adicə gülləri belə bu yaxınlarda söhbətində olub, dibçəyə belə su verəndə, onun qumunu dəyişən və onu bilən bizlə insanlar bir yerdə var. Oxuyan uşaqlar var idi ki, məktəbə gəlirdilər, şərfi dörd dəfə vurardırdılar. Ki soyuq olmasın. Mən onlara deyirdim ki, hələ biz 10-cu sinifdə oxuyurduq, deyirdim ki, sən bunu nəyə görə vurardırsan, səsbə bir şey olmasın, deyir, hə. Deyirəm, sən yaxşı oxuyan olacaqsan. Yanımı fırlatmasa xəstələnməyəcəksən. Yəni? Yəni xəstələnməyəcəksən. Sən prosto bu boyda əziyyəti verirsən özdə o qəşəy vaxtı da 10-cu sinif, 11-ci sinif. Bu əziyyəti niyə o qədər özbə verirsən? Yəni sən onu görürsən, sən olacaqsan o. Obsid ona baxırdı, o da onu eləyirdi, obsid ona baxırdı. Görürdüm ki, yox siz düz eləyəm, mən eləmirdim ama. Bu şarfı Rəsul bildirdi. Xəstələnənə takıram şarfı. Həyatının hansı mərhələsində sən, Rəsul? Ən yaxşı mərhələsində. Yəni dostum olduğu üçün ona adıyla müraciət edirəm. Ha, sonra ən yaxşı mərhələsindəyəm, ən məsuliyyətli mərhələsindəyəm. Aha. Bu mərhələ elə bir mərhələdir ki, məsəl üçün 10 il bundan qabaq bəlkə hansısa böyük səhvdən getmir təbii ki söhbət. Hansısa səhvləri eləyə bilərdim. Hamımız eləmişik. Hə, maşını bək sürə bilərdim. Belə də Mahmud da yazıb onun xətrinə dəyməyim, bu mahnısını oxuya bilərdim. Amma indi elə bir mərhələdəyəm ki, onu etməyə ixtiyarım yoxdur. Bugün Rəsul Əfəndiyev, yəni artıq özünün hə. O brendini yaratmış bir insandır. Amma bayaq dediyin kimi o qədər gənclərimiz var ki, mən səhərlər baxmır da, səhər efirinə baxmır yəni. Canlı amma efirlərdə, tez durur amma mən. Canlı efirlərdə mən o qədər misal çəkirəm ki, onun belə bir şeyləri. Yəni kənardan bu rəngli aləmi kənardan görürsünüz də. Nə olar ki, səsin yoxdursa, yəni səhnədə zorla özünü niyə gəlib o insanların içərisinə salırsan? Başqa bir peşənin ixtisasını daha da gücləndir, get ona yiyələn. O peşənin sahibi ol. Sən və bizim o qədər istedadlı gənclərimiz var ki, onları ki, kölgədə qoyursunuz. Çox uz istəyirəm, bəli. Onların yerini alırsınız. Eyni bu bəzi yazarlara da aiddir. İndi biraz sosial verilişə çevrilməsin də verilişimiz, amma fikir olaraq deyirik. Təbii ki. Onu bilirəm, artıq bu bir Rəsul brendi olaraq o fikirlərini deməlisən. Deməli, elə bir yeni bəstəkarlar da var ki, onlar bir kabinet açıblar özlərinə və orada mahnıları bıraxırlar. Amma elə deyil. Bayaq ifa elədiyi bir mahnı fabrik var idi. Kimi. O sənsən. O sənsən mahnısını ifa bəstəkarı böyük bir iş adamıdır. Hə, mənim dostum da salamlayıram buradan. Sahəsi tamam başqadır. Amma istedad var da adamda yazır. Necə Ələkbər Tağıyev yazmışdı. Bəli. Musiqilərini. Yenə musiqi yazıb. Amma ştampovka olaraq hər gün bir mahnı yazsın, elə bir şey yoxdur. Mən həkimlər tanıyıram. İldə bir dənə mahnı yazır. Mən həkimlər tanıyıram ki, çox ciddi iş, yəni cərrahiyyə şöbəsinin müdürü var ki, o elə mahnıların altına imzasını atıb ki, yəni yaradıcılığa olan sevgi başqa şeydir. Amma sən onu bacarsansa, mütləq deyil ki, səsim də olmasa, mən tez yazdığımı da gəlib oxumalıyam, müğənnə olmalıyam. Yəni elə bir dünya yoxdur. Rahatçılıq ola bilər, görürlər ki, burada rahatçılıq var, amma yaxşı tamaşaçını tamaşaçının hamısı yaxşı deyə dinləyicilərdən gedir də söhbət. O alqışları sən görəndə ki, məsəl üçün bu doğrudan doğru alqışlardır. Və sən hardasan, onu istəyirlərsə, onda biraz düşünsünlər də ki, gedim buna, yoxsa yox. Bugün bəlkə rahatdır da o bəzi musiqilər var, onları oxumaq. Elə studiyada da gedib hardasa ifa eləyəndə də 5-10 nəfər əl çalır, əladır, qəşəngdir, gözəldir, yəni xoşlarına gəlir. YouTube var, sosial var, məsəl üçün Instagram var. Onlar orada rahat mahnılarını, məsəl üçün reklam da eləyə bilərlər. Görürlər ki, hə, bunu da alınır məndə, niyə alınmasın? Amma bütün bunlar əslində Rəsul çox gözəl danışır. Gənclərimizə əslində bir növdə belə şeylər motivasiya xarakteri daşımalıdır.
Çünkü istedadlı gençlerimiz çoktu. Çoktu. Ve ben bir şeyi bu il çok altını o kırmızı xətle döne döne çekip vurgulamışam. Heç kim heç kimi yamsılamasın. Yamsılamasınlar, böyük səslərlə deyil. Bugün insanlar biraz necə deyim, sözüm başqa cür çıxmasın da, ay başım ağrıdı, elə o kadar yüksəkdən oxumaq. Yani ses göstericisi değil de o. O da sənət değil de. Biraz zövqlərini formalaşdırsınlar, zövqlü musiqilərə qulaq asınlar. Elə bizdə ya, xaricə çıxaq gedik, Beyoncé qulaq asaq. Yox, ondan getmir söhbət. Mən onun tərəfdarı deyilim. O sonra səndə açılır, sən istəyirsən informasiyayı daha da genişləndirəsən. Sonra... Ama bizim özümüzdə var axı. Var, təbii ki bizim var. Bizim özümüzdə var. Bizim keçmiş sənətkarlarımızda da var, bugün də var. Yani dinleyip yaxşı formalaşa bilərlər. Bir de indi bizim xanım ifaçılarımız da mənə razılaşarlar ki Elladan tanıyırsınız da, yaxşı tanıyırsınız. İfaçı öz tanılığını bilməlidir, düzdür. Bu xanım kişi fərqi yoxdur. Yani elə bir tanallıq var ki, məsəl üçün orada yarım ton böyük rol oynayır. Yarım ton ya, aşağı oxuya bilərsən. Sən bayaq deyirdin ne ki, ağlamaq da istəyirəm, amma bir eşq da var içində. Hə. Onu yarım ton zil eləsəydim var ha. Ola bilər o şərfdən sənə də lazım olardı ki. Şərfə ehtiyac yoxdur. Səsi olanı onsuz da tamaşaçı bilir də, tanıyır da. Tamaşaçı bugünkü gündə, siz baxmayın sosial şəbəkədə yazıb pozanlara. Normal izleyici kütləsi, televiz ekranından bizə baxan o kütlə, vallahi billahi, yaxşını da pisi de çok qəşəng bacarır ayırt etməyi. Yəni, və o milyonlarla baxış yığan bir tərəf də var ki, inanın, çoxuna başqa şey üçün baxırlar yəni. Başqa səbəblərdən baxırlar ki, o baxışları artır. Onların da Allah işlərini alın beləsin. Bəli, dinləyici, tamaşaçı yaxşını, pisi bir-birindən ayırt edə bilir. Yaxşı ki, bu il içərisində də 2023-də də bəzi dediyimiz ifadələr də sosial şəbəkəyə düşdü. Amma nə etdiksə, ürəyimizdən gələni etdik. Deyir, ruhumuz necə dedisə, elə etdik. Əlimdən gəldiyi qədər, mən canlı efirlərdə də bütün səmimiyyəti ekran qarşısındakı tamaşaçıya izləmə tərəfdarıyam. Nə dediksə, nə yazıldısa, nə pozuldusa, nələr danışıldısa, inanın ki, hər birinin kökü var ki danışılıb. Dediyim heç nə üçün peşman deyiləm. Hər birinizə təşəkkür edirəm. Bütün media əhli, bizi izləyən tamaşaçılar, bu il yenə sizinlə bərabər başa vururuq. İllərdir ki, yeni ilimin son günlərini tamaşaçılarımla keçirdirəm, səhnədə qeyd edirəm. Allah hər kəsin ailəsini qorusun, Allah sizi qorusun, işinin peşəkarlarını qorusun. Qızlar, Allah sizi xoşbəxt eləsin. Ölürəm bu cümləni demək üçün, amma xanımlara daha çox xoşduram onu deməyi. Rəsul Əfəndiyev, bəli, var olasan, çox parlayasan, ucalasan, sənin ucalığın bizim də ucalığımız deməkdir. Dostlarımızın hər zaman yanındayıq ki, biz yaxşı və çətin günün dostlarıyıq. Allah bax belə dostları ətrafımızda az eləsin, amma ən yaxşılarını eləsin. Az eləsin, saz eləsin. Təzə ilin çox mübarək. Ananın əllərindən öpürəm. Sağ ol, çox sağ ol. Ananın əllərindən öpürəm. Qürurla, fəxrlə oğlumu səhnədə izləyən o gözləri mən heç bir zaman unutmayacağım. Sağ ol, yəni, əllərindən bütün anaların əllərindən öpürük. İdeyə dərin təşəkkürümüzü bildiririk. Eksklüziv olaraq Rəsul üçün, Rəsul Əfəndiyev üçün çox gözəl bir hədiyə hazırlayıblar. Çox sağ ol. Minnətdarlığımı bildirirəm, il boyunca yanımızda oldunuz. Zaur, təşəkkür edirəm. Zaur Bağırov. Çox xoşdur sizi Rəsul bəyin yanında görmək. Bütün heyət, bayramınız mübarək olsun. Bayramınız mübarək olsun, əfəndi ailəsi. Əziz izləyicilərimiz, yeni ildə görüşəcəyik. Öpürəm hamınızı. Biraz özün qədər məni də fikirləş. Gözlərində nəm olanda
yaş. Biraz uzun kadar mende fikirleş. Ay mende fikirleşim sen de fikirleş. Biraz uzun kadar mende fikirleş. Özün kadar mende de fikirler. Ay niye girdim, dur şunu dedim. Niye dedim, mende de fikirler. Mende de fikirler, şimdi sen de fikirler. Ay biraz özün kadar mende de fikirler. Mende de fikirler, şimdi sen de fikirler. Biraz özün kadar mende de fikirler.